İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti yeni elektron xidmət istifadəyə verib. Bu xidmət qüvvədə olan asan imza sertifikatlarının onlayn yenilənməsinə imkan verir. Həmçinin şəxsi tipli asan imza sertifikatı əsasında biznes yaxud dövlət və bələdiyyə tipli sertifikatları da onlayn əldə etmək mümkündür. İndiyə qədər asan imzanın uzadılması üçün mütləq vergi ödəyiciləri gəlməli idi Dövlət Vergi Xidmətinin inzibati binalarına, xidmət mərkəzlərinə, asan xidmətin inzibati binalarına. Pandemiya dövrü də bunu etmək doğrudan da çətindir. Ona görə də Dövlət Vergi Xidməti bu xidməti elektronlaşdırdı və hesab edirik ki, bu da vergi ödəyiciləri tərəfindən çox yaxşı qarşılanacaq. Beləliklə, müddəti bitmiş asan imza sertifikatlarını yeniləmək üçün növbəyə yazılmaq, uzun müddət gözləmək lazım olmayacaq. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin baş idarə rəisi Çin Məmmədov deyir ki, asan imza sertifikatlarının onlayn şəkildə əldə olunması və yenilənməsi proseduru kifayət qədər asandır. Bunun üçün Dövlət Vergi Xidmətinin saytına daxil olmaq lazımdır. Bizim e-taksiz qovas saytımızdan ASAXM portalına müraciət edir və orada müəyyən bir formanı doldurmaqla, o forma doldurandan sonra gün ərzində artıq Dövlət Vergi Xidməti tərəfindən onların ya müraciətdə nəzərdə tutulursa dəyişilsin sertifikatı, yaxud da ki, uzadılsın, gün ərzində bu xidmət onlara təqdim edilir. Bugünə kimi Azərbaycan Respublikasında 610 min vergi ödəyicisi aktiv fəaliyyət göstərir. Onların 185 minin asan imza sertifikatı mövcuddur. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti əmindir ki, asan imzadan istifadə sayı artdığına görə qısa müddətdə yeni elektron xidmətdən də daha çox insan yararlanacaq. Fərəh Sabirqızı, CBC.